gün Nizami metro stansiyasında fiziki məhdudiyyətli şəxslərin, daha dəqiq desək, təkərli arabadan istifadə edən şəxslərin eskalatorla rahat şəkildə daşınması üçün yeni qurğular istifadə verildi. Bu qurğuların əsas özəlliyi bütün əl arabası modellərinə uyğun olması və eskalatoru dayandırmadan istifadə edilməsidir. Metropolitenin xidmətlərindən 2019-cu ildən bəri istifadə edirəm. Daimi istifadəçilərindən sayılıram. Mən bu qurğu haqqında təəssüratlarım, necə deyim, düşünürəm ki, onun faydalı olduğu qruplar da var və bir qədər vaxt problemi yaratdığı da mümkün, yaratmağı da mümkündür. Çünki quraşdırılması, eskalatora minməsi əlavə 10 dəqiqə ola bilər. Lakin faydalarını düşünəndə ki, hər hansı bir şəkildə eskalator dayananda da, hətta gedə-gedə də bir titrəməsi, hərəkət etməsi, sağa-sola fırlanması halı demək olar ki, mümkünsüzdür. Çünki eskalator ölçülü olaraq tam tutduğuna görə təhlükəsizlik cəhətdən daha etibarlı ola bilər. Əl arabasının daşınması üçün müvafiq işarə vermə sistemləri, siqnal sistemləri də daxil olmaqla təhlükəsizliyin ən yüksək tələblərinə cavab verir. Eskalator qəfil dayanarsa, eyni zamanda bu və digər səbəblərdən hərəkətlə bağlı müəyyən problemlər yaranarsa, bu qurğu özünü müdafiə sisteminə malikdir və dərhal buna reaksiya verir. Ümumiyyətlə, hal-hazırda Bakı metropolitenində bu iki yeni qurğu ilə bərabər 7 qurğudan istifadə olunur. Bundan sonra da bu istiqamətdə işlər davam etdiriləcək. Kapılar bağlanır.